Ofsundu mu? Tilsindi mi? Sehirdi mi? Qulağım tox gözlərinin şöhrətinə. İcazə ver. Gözlərimlə gözlərinin. Ürəyimlə ürəyinin söhbətinə. Yer üzündə özümə yer tapanmıram. Qalxım eşqin səmasına. İcazə ver. Əllərimin saçlarınla, dodağımın dodağınla təmasına icazə ver. İcazə ver. Bircə dəfə söhbət açım. İlk sevgimin dərin olan yarasından. İcazə ver. Öz bəxtimi ağartmaq üçün nur götürüm gözlərinin qarasından. Neçə ildir bilirsən mi nə haldayım? Bir səhrada susuz qalmış çiçək kimi. Nə gözlərim gözəlliyi görə bilir, nə ürəyim hiss eləyir. Ürək kimi. Gözlərinin qarasına qurban olum. Bir ümit ver. Arzularım üşüməsin. Xəyallarım bulaşmasın çamurlara. Ürəyim də başqasını düşünməsin. Bu göz könül məsələsi. Nəysə. Ürəyinə gedən yolu bərə bildim. Aça bildin ürəyimin gözlərini. Gözlərində ürəyini görə bildim. Ürəyində bir yuvalıq yerə eləsən. Səadəti dimdiyimdə daşıyaram. Ürəyimdən qovub bütün sevdaları ürəyində adam kimi yaşayaram. Götür ömür səhifəmi, təftiş elə. Gör bir necə keçib mənim günüm, ayım. Qara gözlü. Ürəyini bəxşiş elə. Mən də sənə həyatımı bağışlayım.